Dəyərli şair Qəzəlxan Hacıgül qardaş poeziyasından bir yarpaq. Xəsisin vicdanı, zehni ağlıdır. Yoxluğu yoxsulu yüz yol ağladır. İndi ədalət də ona bağlıdır. Hacını Məkkəyə göndərən puldur. Onunla istəyən alar kamını, onunla içənlər eşqin camını, ümid çırağını, ümid şamını bir anın içində yandıran puldur. Yoxsa hücum çəkər qəmlər qoşunu, ağıllı itirər onsuz başını, təxt-i səltənəti, şahlıq quşunu gədanın başına qonduran puldur. Zülfüqar, Zülfüqar milçəyi nəhəng fil eylər, qarğanı oxudub bir bülbül eylər, tikanı bəzəyib qızıl gül eylər, bağı gülüstana döndərən puldur, bağı gülüstana döndərən puldur.